Əziz tamaşaçılar, bəli, işğal altında olan ərazilərimiz, orada təhlükəsizliyi təmin etməliyik. Minalardan, digər partlayıcı qurğulardan falan təmizləməliyik. Bütün bunlardan sonra qayıdış haqqında biz artıq real danışacağıq. Çünki müzakirələr gedir. Bəs qayıdışa qədər, orada müəyyən o təmizlik işləri görüləndən sonra, sərgə səhman yaradılandan sonra iqtisadi nöqteyi nəzərdən oralar Azərbaycanın ümumi parçasına, ümumi bütövünə necə inteqrasiya olunacaq? Bəli, oraya köçmək üçün, oraya yaşamaq üçün zaman lazımdır. Amma oraları istismar etmək üçün haqqımız olan formada, yəni qısa bir zamanda bunu reallaşdırmaq üçün müəyyən addımlar atılır mı? Bax, əməkdaşlarımız bunu araşdırıblar növbəti materialda. Memarlar İttifaqının İdarə Heyətinin sədri İlbay Qasımzadə deyir ki, Qarabağın inkişaf planına daxil olan layihələrin icrası və qayıdışın təmin olunması ən azı 5 ilə yaxın vaxt aparacaq. Hazırda dövlət proqramına uyğun olaraq Şuşa şəhəri, Füzuli və Kəlbəcərin baş planının hazırlanması üçün Şəhərsalma və Arxitektura Komitəsi tərəfindən layihələr üzərində iş aparılır. Amma əsas vəzifələrdən birisi o ərazilərin, ümumiyyətlə o bölgənin iqtisadi, sosial inkişafıdır. Bax, bu birinci növbədə həll olunmalıdır ki, burada iqtisadiyyat nədən ibarət olacaq, gələn insanlar nə ilə məşğul olacaqlar. Həmin ərazilərdə iqtisadiyyatın dirçəlişi isə demografik vəziyyətə uyğun həyata keçirilməlidir. Çünki işğaldan azad olunan rayonlara qayıdacaq sakinlərin sayı hələ ki hökumətə tam məlum deyil. Baş memar təklif edir ki, yaşayış məntəqələrində yeni məskunlaşma sistemi kənd və qəsəbələrin salınması zamanı daha çox sərhəd boyu əraziləri əhatə etməlidir. Etiraf edək ki, bir qismi bugün çox böyük həvəslə qayıtmaq istəyənlər, onlar istəyirlər qayıtsınlar məkanlarına, öz torpaqlarına alsınlar. Bilirlər ki, hökumət onlar üçün ev tikəcək. Sonra onun qapısını bağlayıb yenə də oturacaqlar Bakıda 18-ci mərtəbədə, yayda gedəcəklər oraya istirahətə. Bu bizi qane etmir. Azərbaycan hökuməti lazımdır ki, orada insanlar yaşasınlar, o torpaqda işləsinlər, orada istehsal eləsinlər, kənd təsərrüfatı məhsulu, ümumiyyətlə həyat qaynasın orada. Bəs qanunvericiliklə işğaldan azad olunan dağ rayonlarında sakinlər arasında torpaq bölgüsü necə aparılmalıdır? Elbay Qasımzadənin sözlərinə görə, bu bölgü şəhər yerlərində ailə üzvlərinə görə bir nəfər üçün 6 sotdan çox olmamaqla, kənd yerlərində isə 12 sot müəyyən edilib. Mən düşünmürəm ki, orada yüksək mərtəbəli binalar tikmək lazım deyil. Birincisi, oranın landşaftına uyğun deyil. Elə o dağlar kifayət qədər vertikaldır. Ora bir də yüksək mərtəbəli bina zat lazım deyil. Hesab edirəm ki, üstünlük fərdi evlərə verilməlidir. Qeyd edək ki, Qarabağın bərpasına ilkin olaraq dövlət büdcəsindən 2,2 milyard manat vəsait ayrılıb. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space. Görün artıq nələrdən danışırıq. O ərazilərdə neçə mərtəbəli binalar, evlər tikilsin. Yəni çox mərtəbəli mi lazımdır, yoxsa az mərtəbəli mi? Hansı obyektlər olsun, hansı obyektlər olmasın? Təsəvvür edirsiniz, məsələn, bir il bundan öncə bu haqda biz heç danışa bilərdik. Kimsə bu haqda danışsaydı, onu məsqərəyə qoyardılar. Yəni, belə bir mümkünsüz bir faktı hazırda müzakirə edirik. Kimlərsə də çıxır, bu proseslərə ağız büzür. İnsanlarımızı müəyyən mənada küstürməyə çalışır. Və bu nüansları, bütün bax bu nüansları, bu məqamları unudub da maksimalist təfəkkürlə, hansısa dar düşüncəli merkandil maraqlar naminə irəliyə sürülmüş, ortaya atılmış tezisləri əsas məqam kimi götürüb ondan danışan, onu təbliğ etməyə çalışan vətəndaşlarımıza ancaq və ancaq təəssüf etmək olar. Yəni bunu mən şəxsən öz adıma deyirəm. Yəni bu boyda perspektivi, bu boyda möhtəşəm qələbəni görməzdən gəlib kiçik elementlərdən, o elementlərdən ki, hələ onların da konkret nə olduğu bəlli deyil. Onlardan danışmaq heç də ürək açan deyil. Oturub burada müzakirə edirlər. Türkiyə niyə filan yerdə masada niyə yox idi? Bəs filan yerdə filan kəsin bayrağı niyə yox idi? Əgər biz artıq diplomatik və siyasi prosesdən danışırıqsa, diplomatiya və siyasət bəzən bəzi şeyləri ön plana çıxartmaq, bəzi şeyləri isə ümumiyyətlə göstərməmək sənətidir. Bunu da bilmək lazımdır.